Bugün biraz istəyirəm analıq duyğusundan danışaq və analıq duyğusunun bəzən fəsadlarından danışaq. Çünki suallardan biri məhz bu üzrə idi. Analıq duyğusu təbii ki, bir qadının yaşaya biləcəyi ən mükəmməl və ən böyük duyğudur. Elə məhz bu səbəblə olsa gərək ki, bu sevginin, bu duyğunun mükəmməlliyi ilə və şiddəti ilə qadına bəzən özlərinə və evladlarına zərər vermiş olurlar. Əvvəlcə gəl başlayaq ondan ki, görək sən bu duyğunun şiddəti ilə evladına və özünə zərər verirsən, yoxsa yox. Gün içərisində səbəbli, səbəbsiz, yerli, yersiz dəfələrlə səni narahat edəcək bir səviyyədə evladının zərər görməyi və ona bir şey olmağı hissi ilə qarşılaşıb bu duyğunun təsiri altına düşürsənmi? Evladın üçün nə qədər çox şey eləsən də, yenə də yetmədiyini, yenə də nəyinsə əskik qaldığını düşünürsən, övladını hamıya, hər kəsə, özünə belə qısqanırsan, hətta səndən bir başqasının üzünə güldüyü zaman, bir başqasının qucağına getdiyi zaman bu səni qıcıqlandırır. Hə, bu suallara verdiyin cavab əslində sənə göstərəcək ki, sən analıq təşvişi yaşayırsan, yoxsa yox. Evladın dünyaya gəlməmişdən öncəki zamanlarda xatırla istəyirəm. Daha doğrusu, münasibətlərini də xatırla istəyirəm. Atanı, ananı, dostunu, həyat yoldaşını başqaları ilə paylaşmaq kimi bir problemin olub. Çünki bu analıq duyğusunda bu qədər şiddətlənən qısqanclıq kökü olmayan bir şey əsla ola bilməz. Əvvəllər bu yanlış inanclar nəticəsində, yəni sən düşünürsən ki, sən mənim dostumsansa, bir başqası ilə dostluq eləməməlisən. Sən mənim anamsansa, başqasına məndən daha çox gülməməlisən. Bəs yaxşı, bunu aradan qaldıra bilərsənmi? Təbii ki, bilərsən və məncə bunu aradan qaldır da, çünki sənin təşviş pozuntulu, davamlı olaraq itirmə qorxusu ilə üzbəyüz olan iztirablı birinə çevrilməyinə səbəb olacaq və sənə bu yaşamağa imkan verməyəcək bu duyğu. Həqiqətən bu bağımlılıqdan xilas olmaq istəyirsənsə ki, bu bir bağımlılıqdır, evlada bir bağlılıqdır. Əvvəllər gerçəkləşdirə bilmədiyin sadiqlik duyğusunu sırf evladına yükləməyə çalışmaqdır ki, heç vaxt heç kəs mənə sadiq olmayıb, amma evladım mənə sədaqətli olacaq, məndən başqasını sevməyəcək, ən çox mənə dəyər verəcək kimi. Bax, əgər evladın bir başqasının üzünə gülürsə, əgər evladın səndən başqası ilə də ağlamadan qala bilirsə, bu səni sevindirəcək bir şey olmalıdır. Sevindirsin, çünki evladının sosial və sağlam bir şəxsiyyət kimi yetişməyinə şərait yaranmış olur əslində. Evladının sevgisini miqdarla ölçməyə çalışma. Çünki sən onu miqdarla ölçməyə çalışdıqca ki, mənimi çox sevir, nənəsinimi, mənimi çox sevir, atasınımı, babasınımı deyə əsas təşvişinə səbəb budur. Və budur ki, bir ömür boyu onu ən çox səni sevsin deyə çalışmış olacaqsan və bu duyğudan özünü, bu istirabdan xilas eləmək istəyirsənsə, bil ki, hər kəsin və hər kəsə olan sevginin yeri tamamilə ayrıdır. Sənin yerin ayrıdır, başqa insanların yeri ayrıdır.